Sosial müavinətlərin növlərinə, müavinətlərin təyin olunması şərtlərinə, müavinətlərin təyin edilməsi müddətinə dəyişiklik edilir. Bu Milli Məclisin 24 dekabrda keçiriləcək iclasının gündəliyinə daxil edilən sosial müavinətlər haqqında qanun layihəsində əksini tapıb. Qanun layihəsinə əsasən müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçuların uşaqlarına da sosial müavinət veriləcək. Müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçuların uşaqlarına da sosial müavinət şəxs müddətli həqiqi hərbi xidmətdə olduqda təyin olunacaq. Eyni zamanda qanuna təklif edilən dəyişikliyə əsasən müddətli həqiqi hərbi xidmətdə olan hərbi qulluqçuların uşaqlarına da sosial müavinət, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları həqiqi hərbi xidmətdən ehtiyata buraxıldıqda və ya vəfat etdikdə müavinətlərin ödənişi dayanacaq.